Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında Yadigarlar silsiləsindən baş tutan görüş əməkdar incəsənət xadimi nəğməkar şair dramaturq İslam Səfərlinin 100 illiyinə həsr olunub. Görüşdə milli ruhlu şair dramaturqun ailə üzvləri, elm xadimləri, oxucular və Mərkəzi Elmi Kitabxananın əməkdaşları iştirak ediblər. Mərkəzi Elmi Kitabxananın baş direktoru professor Məmməd Əliyev bildirib ki, İslam Səfərli qısa ömrünə böyük bir sənətkar irsini sığışdırıb. Şairin şeirlərinə bəstələnmiş mahnılar Azərbaycan musiqi mədəniyyətinin mahnı xəzinəmizin qızıl fondunu təşkil edən əsərlər sırasında yer alır. Mərkəzi Elmi Kitabxananın fondlarında 20-ci əsrin Azərbaycan poeziyasının çox mühüm mərhələsində formalaşan şairin yaradıcılığından bəhs edən elmi nəzəri qiymət verilən tənqidi əsərlərdən ibarət nəşrlər var. O, həmçinin həmin kitablardan təşkil edilən sərgiyə də diqqət çəkib. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyasının Nizami Gəncəv adının Ədəbiyyat İnstitutunun əməkdaşı Qurban Bayramov çıxış edərək Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən olan İslam Səfərlinin yaradıcılıq irsini müxtəlif aspektlərdən təhlil edib. Azərbaycanda Aşıq Ələsgərə poema yazan ilk şairin məhz İslam Səfərli olduğunu nəzərə çatdırıb. Görüşdə şairin qızı Dilşad Səfərli ədəbi bədii tədbirin təşkilində əməyə keçənlərə təşəkkürünü bildirib, ailəsi adından Mərkəzi Elmi Kitabxananın baş direktoruna təşəkkürnamə təqdim edib. Atası ilə bağlı xatirələrini bölüşüb. Müzakirə şəraitində keçən görüşdə şairin öz ifasına səsləndirdiyi şeirlər dinlənilib və İslam Səfərlinin həyatını əks etdirən video nümayiş olunub.